Artıq 11-ci ildir ki, Respublika çempionu oluram və doğrudan da bunun üçün çox sevinirəm. Bu dəfə 4 döyüş keçdim, finaldakı rəqibim çox vaxt görüşdüyüm, finalda görüşdüyüm Pənah Abdullayev oldu. Pis yaxşı qələbə qazandım, əsas nəticədir. Və buna görə də doğrudan da sevinirəm. Bildiyiniz kimi, 2 ay öncə biz dünya çempionatındaydıq, Avstriyanın Linz şəhərində. Və finala kimi 5 döyüş döyüşdüm, güclü rəqibləri məğlub etdim 4-1-də və yarım finalda 2 dünya çempionunu məğlub etdim. Amma əfsuslar olsun ki, finalda məğlub oldum. O da çox güclü idmançı idi, həmişəki rəqibimdir, Yaponiyalı idmançı. İnşallah, yəni bununla deyəmək fikrim yoxdur, əlimdən gələni eləyəcəm ki, bildiyiniz kimi gələn bizi möhtəşəm yarışlar gözləyir. Bir Avropa çempionatı və ən əsası İslam Həmrəliyi oyunları. Bu yarışlara çox güclü hazırlaşacağım, çünki İslam Həmrəliyi oyunları vətənimizdə keçiriləcək, yəni Bakıda. Və bu vaxta kimi Bakıda olan heç bir yarışda şükürlər olsun ki, məğlub olmamışam. Və istəyirəm bu, yəni bu qalibiyyəti özümdə saxlayım. Sonuncu İslam Həmrəliyi oyunlarının da ilk qızıl mükafatçısıyam. Ona görə də istəyirəm ki, bu bir qızılı ikiyə çevirim inşallah. Və bildiyiniz kimi, oktyabr ayından artıq hərbi xidmətdəyəm və bizim baş komandamız, daxili qoşulların baş komandanı Şahin Məhmədova böyük minnətdarlığımı bildirirəm ki, mənim üçün şərait yaradıb, məşqlərim üçün başda Daxili İşlər Naziri Ramin müəllim olmaqla bizim federasiyanın rəhbərliyinə başda Yaşar Bəşirov olmaqla böyük minnətdarlığımı bildirirəm. Baş məhcimiz həm də ilk vice prezidentimiz Rəhman Ətəvova böyük minnətdarlığımı bildirirəm ki, üzərimizdə əziyyətlər çox olub. Mənim şəxsi müəllimim Şahin Xudaverdiyevə minnətdarlığımı bildirirəm ki, onun da doğrudan da üzərimdə əziyyəti çox olub, 7 yaşımdan onun yanında, yəni karate ilə məşğulam. Bizim məşqçilərimiz Oktay müəllim, Rəşad müəllim, Seymur müəllimə böyük minnətdarlığımı bildirirəm ki, hər birində doğrudan da üzərimizdə əziyyəti var. Ümumiyyətlə, bu karatenin bir növrəsini qoyan insanlara da minnətdarlığımı bildirirəm. Füzuli müəllim, Ülvi müəllim, Ülvi Quliyev, Füzuli Musayev, Yaşar Bəşirov, Oktay müəllim, Alik müəllim, Əhməd müəllim və bu yaşa gəlib çatdığıma görə də ən öncəsi mən öz valideynlərimə minnətdarlığımı bildirirəm ki, sağ olsunlar, doğrudan da mənə dəstəkləri çox olub. Və fürsətdən istifadə edib də bizim sponsorumuz Beynəlxalq Banka da böyük minnətdarlığımı bildirirəm ki, yəni o da hər bir qələbə qazandığımızda bizə dəstək olur və bu hər bir işin önündə duran bizim Azərbaycan Respublikasının Prezidenti Ali Baş Komandan Cənab İlham Əliyevə böyük minnətdarlığımı bildirirəm ki, doğrudan da idmana böyük, yəni dəstəyi var. Bunun üçün də çox sağ olsun. Və inşallah ki, bütün ümidləri gələn il və gələcək yarışlarda doğruldarıq. Bildiyiniz kimi, karate də artıq olimpiya idman növünə çevrildi və biz də artıq olimpiya ailəsi sayılırıq. Və inşallah ki, bütün bu qələbələrdən sonra gələcək qələbələri də qazanarıq və doğrudan da arzum budur ki, olimpiya çempionu olum. Bunun üçün də çox çalışacağım. Çox sağ olun, minnətdarım.